Yeni Azərbaycan Partiyasının Zamir Ayın təşkilatının qərargahında Ulu Öndər Heydər Əliyevin anadan olmasının 98-ci il dönümü münasibətilə tədbir keçirilib. Çıxış edən YAP Zamir Ayın təşkilatının sədri Milli Məclisin deputatı Sədaqət Vəliyeva deyib ki, Azərbaycanın müstəqillik dövründə əldə etdiyi uğurların bünövrəsi dahi siyasətçi və görkəmli dövlət xadimi Heydər Əliyev tərəfindən qoyulub. Ümumilli lider Heydər Əliyevin şah əsəri olan müasir Azərbaycan hər bir azərbaycanlı üçün fəxr və qürur mənbəyidir. Bildirilib ki, vətən müharibəsində qazandığımız zəfər Ulu Öndər Heydər Əliyevin düşünülmüş və məqsədyönlü siyasət nəticəsində qurulan möhkəm təməli nəticəsidir. Xalqımız tam əmin idi ki, Heydər Əliyev siyasətini bütün istiqamətlərdə uğurla davam etdirən Azərbaycan Prezidenti İlham Əliyevin rəhbərliyi ilə münaqişə öz ədalətli həllini tapacaq, işğal altındakı torpaqlar azad ediləcək, soydaşlarımız doğma yurd yuvalarına qayıdacaqlar. Tədbirin sonunda 44 günlük vətən müharibəsi dövründə və ondan sonrakı müddətdə şəhid ailələrinə və qazilərə qayğı tədbirlərində aktiv iştirak etmiş şəxslər təltif olunublar. Tədbirə YAP Nizami Rayon Təşkilatının sədri Mavini, Misiya Media Qrupunun rəhbəri Ramin Əhmədovun partiya işində göstərdiyi fəallığı, şəhid ailələr və qazilər qayğılandıran məsələlərin həllində nümayiş etdirdiyi təşəbbüskarlıq xüsusi vurğulanıb. Və Ramin Əhmədov Ulu Öndər Heydər Əliyevin anadan olmasının 98-ci il dönümü münasibətilə fəxri fərmanla təltif olunub. Qeyd edək ki, şəhid ailələri və qazilər haqqında çəkilən filmlərə və Nizami rayonun ictimai siyasi həyatına fəal iştirakına görə Misiya Media Qrupu da YAP Nizami Rayon Təşkilatı tərəfindən təltif olunub.